Əziz və hörmətli yeni çağırışlar. Konfütsi deyirdi ki, bilməyən və bilmədiyini bilən uşaqdır. Onu öyrədin. Konfütsi deyirdi ki, bilməyən bilən və bildiyini bilməyən yuxudadır. Onu oyadın. Bilməyən və bilmədiyini bilməyən axmaqdır. Ondan uzaq qaçın. Bilən və bildiyini bilən isə liderdir. Onu izləyin. Bugünkü qonağımız bilən və bildiyini bilən bir liderdir. Söhbət filosof, Harvard Universitetinin professoru, məşhur tədqiqatçı və elm xadimi Emiliana Veyqəsdən gedir. Davamlı inkişafı dəstəkləyən, öyrənməyə çalışan hər kəsə salam olsun. Hörmətli yeni çağırışlar, bu proqramımızı dəstəkləyirsinizsə, öz həmkarlarınızla da linki paylaşmanızı xahiş edirik. Həmçinin qardaş Türkiyədə baş vermiş zəlzələ nəticəsində həlak olanlara Allahdan rəhmət diləyir, yaralılara şəfa arzulayır. Məlumat üçün bildirək ki, Emiliana Veyqəs Harvarddan əvvəl uzun illər Dünya Bankında çalışıb, təhsil sistemləri ilə əlaqədar tədqiqatlara rəhbərlik edib. Bununla yanaşı, Brookings İnstitutunda təhsil mərkəzinin direktoru və Inter-Amerikan İnkişaf Bankında isə təhsil şöbəsinin müdiri olub. Xanım Veyqəs sizi təhsilə dərin sevgi ilə salamlayır və proqramımıza qoşulduğunuz üçün dərin təşəkkür edirik. Well, dear new challengers, greetings again. Firstly, we would like to express our condolences to the people of brother Turkey due to the tragic earthquake. We wish our condolences and our sympathies. This is yet another traditional edition of our program, and today we have a very distinguished person, famous professor, Harvard University professor, famous researcher and scientist Emiliana Veyqəs. So cheers to everyone who is trying to support sustainable development and learn. Before Harvard, Emiliana Veyqəs worked for many years at many other institutions, and it's a great honor and privilege, dear professor, to host you today. Thank you very much. Çox təşəkkür edirəm, Cəfər bəy. İcazənizlə suallarımıza başlayaq, söhbətə keçək. Xanım Veyqəs, siz tədqiqatçı, professor, müəllim olsanız da, haqqınızdakı təqdimat yazılarınızın birində qürurlu ana ifadəsi daha çox önə çıxır. Bu nə ilə əlaqəlidir? Professor Veyqəs, and although you are a researcher, professor, a sage and a teacher, in one of your presentation articles about yourself, as you were introducing yourself, we saw the expression proud mother. It was particularly standing out. So what is that about? What is it connected with? Well, thank you for that question. I am a very fortunate mother of two young men now, and I am proud of having had the opportunity to have them and have a career side by side. And also, now they're in their early 20s, seeing them thrive and be, very hardworking and loving, happy young men. They are really my biggest pride. So of all the things we've accomplished, I think there's a saying here in the United States that one is only as happy as the unhappiest child. So I'm very lucky that my children are thriving, are doing well. They're in wonderful universities, and I look forward to seeing them continue to develop. Bilirsinizmi Cəfər bəy, mən həqiqətən də iki gəncin anasıyam, iki gənc bəyin anasıyam və mən çox şadam ki, mənim həm karyeram, həmçinin də ailə həyatım yanaşı olaraq inkişaf edir. Bu gənc bəylər öz 20 yaşlarındadılar. Yəni artıq 20-ci illərini də atlayıblar və onlar olduqca zəhmətkeş, olduqca ağıllı, olduqca çalışqandılar və mənim fəxrimdilər.
Amerikada belə bir deyim var. Deyirlər, valideyn və ümumiyyətlə hər hansı bir insan onun övladları xoşbəxt olduğu qədər xoşbəxtdir. Yəni, onun xoşbəxtliyinin ölçüsü məhz övladlarının xoşbəxtliyi qədərdir. Və bu mənada mən çox xoşbəxt anayam və çox xoşbəxtəm ki, mənim gənc övladlarım, bu gənc bəylər öz universitet həyatlarında yaşayırlar və məni də çox xoşbəxt edirlər. Xanım Veyqəs, məlumatıma görə siz təhsil sahəsinə jurnalistikadan gəlmişsiniz. Təhsillə bağlı hansı xəbəri dünyaya çatdırmaq istərdiniz və bu xəbərin manşeti nə olardı? Professor Veyqəs, according to my information, you came to the education from journalism. So, what would be the message about education that you would like to convey to the world, and what would be the headline of that story? I would say education is the key to kind of personal and also social development. I would say that's the headline. I think no country that has achieved high levels of development, political stability and well-being for their citizens has done so without seriously investing in education and then providing educational opportunity for all its population. Bilirsinizmi Cəfər bəy, mən belə deyərdim, təhsil həm fərdi, həmçinin də cəmiyyətin inkişafı baxımından bir açardır. Yəni, manşet olaraq mən belə bir başlığı yerləşdirərdim ki, heç bir ölkə özünün yüksək səviyyəli inkişafını, özünün stabilliyini, yəni sabit inkişafını təhsilə və təhsil sahəsində olan siyasətə ciddi yatırımlar etmədən bunları həyata keçirə bilməz. Yəni, hər bir şeyin açarı istər fərdi, istər cəmiyyətin inkişafı olsun, məhz təhsildən keçir. Xanım Veyqəs, yeri gəlib açardan danışmışkən, öyrənməyə həyatın kilidini açmaq üçün açar olaraq ifadə etmişsiniz. Bəs bu açarın hər kəsə əlçatan olması üçün nə etməliyik? Ümumiyyətlə, həyatın kilidi dedikdə nə nəzərdə tutulur? Professor Veyqəs, speaking about the keys and the locks. Well, you have identified learning as the key to unlocking a life. But what do we need to do to make this key available for everyone? And in general, what is meant by the lock of life? Well, having the ability to understand and influence one's world is, I think, very empowering, and it gives individuals a sense of purpose, and it makes them active participants in their communities and in their societies. And learning is the key to unlock that potential that we are all born with. Unfortunately, even though talent is, evenly distributed, the opportunities to develop that talent aren't in most countries, because we have large inequalities in access to quality education, to quality schools, to effective teachers. And so that's really been what I have personally faced in my own trajectory, and also being myself from Venezuela, a South American nation that has struggled with development and sustainability, seeing that the opportunities for individuals like myself were so different depending on where you were born to get a good education. And I think that is fundamentally unfair, and what I really hope we can all work toward changing. Cəfər bəy, bu sualın cavabını mən belə səsləndirərdim. Təhsil, bilirsinizmi, digər insanların həyatlarını, digər insanların fikirlərini başa düşmək, onlara nüfuz etmək açarıdır. Yəni, savadlı və təhsilli olmaqla biz cəmiyyətin, ictimaiyyətin, icmaların həyatında iştirak edə bilirik. Biz müxtəlif icmaların fikirlərini, onların qayğılarını öyrənmiş oluruq.
Yəni təhsil bizi digərlərini başa düşmək imkanı verir. Təhsil bizə istedadlarımızı açmaq, onları aşkar etmək imkanı verir ki, biz də digərlərini daha yaxşı başa düşək və töhfə verək. Təəssüf ki, mənim də əslən olduğum Venezuela kimi ölkələr var və öz şəxsi təcrübəmdən də bunu deyə bilərəm və dünyada bir sıra digər ölkələrdə də təəssüf ki, belə imkanlar, yəni təhsil almaq, öyrənmək, inkişaf etmək, istedadları üzə çıxarmaq kimi imkanlar heç də hamı üçün çatımlı deyil, əlçatan deyil. Xanım Veyqəs, bəs təhsildə təbliğ etdiyiniz əsas ideya nədir? Professor Veyqəs, what is the headline topic? What is the subject matter? What is the main theme that you promote in education? Well, I have had a long career. I started my focus on trying to understand what policies would be most effective in attracting, developing, and retaining effective teachers. And I did a lot of work around teacher policies for a long time. But as my career developed, I started sort of experiencing that while teachers are the most important factor from the school side to improve learning and educational outcomes, that there are a lot of other policies and interventions that also need to be taken into account. So I've worked on issues of early childhood development, on issues related to school finance, and more recently on issues related to how to leverage technology to improve learning. Cəfər bəy, bilirsinizmi, mən karyeram boyunca həmişə diqqət mərkəzində müəllimlər olubdur və müəllimlərin, yəni ən səmərəli şəkildə təhsilə cəlb olunması, təhsildə saxlanılmasıdır. Yəni müəllimlərin bir kadr olaraq təhsil çərçivəsində onların saxlanılması, onların işləkliyinin təmin olunmasıdır. Lakin illər keçdikcə karyera boyunca mən başa düşdüm ki, müəllimlərlə yanaşı digər amillər də var. Bəli, məktəb nəzəri ilə, məktəb prizmasından baxsaq, səmərəli tədrisin və təhsilin çox önəmli amili müəllimdir. Lakin digər tərəfdən burada başqa məsələlər də var. Misal üçün, erkən uşaqlıq dövrünün inkişafı, yəni uşaqların erkən dövrdən inkişafı məsələsi və yaxud da ki, məktəbin maliyyəsi, məktəbin maliyyələşdirilməsi kimi məsələlər və son zamanlar xüsusilə mənim diqqət mərkəzimdə olan bir başqa məsələ, bu da texnologiyadan rasional istifadə. Yəni, texnoloji vasitələrdən təhsildə rasional istifadə. Çox sağ olun, xanım Veyqəs. Yeri gəlmişkən mən izləyicilərimizə səslənmək istəyirəm. Mümkündürsə, siz daha çox həmkarımızın faydalanması üçün proqramı öz həmkarlarınızla paylaşasınız və səsinizə səs verən hər kəsə dərin təşəkkür edirik. Xanım Veyqəs, müəllifi olduğunuz Latın Amerikasında şagirdlərin öyrənməsini təkmilləşdirmək adlı kitabınızda təhsildə keyfiyyəti artıran 3 məqama diqqət çəkirsiniz. Keyfiyyət müqaviləsi, diferensiallaşdırılmış təlimat və idarə olunan təlimat. Zəhmət olmasa bu barədə daha ətraflı məlumat verə bilərsinizmi? Professor Veyqəs, thank you. Well, in your co-authored book, Raising Student Learning in Latin America, the challenge for the 21st century, you highlighted 3 aspects of improving quality in education, namely quality contracting, differentiated instruction, and guided instruction. So can you please elaborate these points? Yes, so in Latin America, as in many developing regions, as education has been expanded, the private sector has been playing an increasing role in providing education. And so I was working at the time at the World Bank advising the government of Chile, which has a nationwide per student subsidy way of financing the school system, whereby families can choose to attend a school
whether it's a publicly provided school or a government school or a private school, and the funding follows the student. And at the same time, there was evidence that the quality of the education wasn't improving, even though families were able to choose. And so the question that they posed us, and they wanted our advice, was how do we strengthen quality from the government side, but not just in the government schools, but in the entire system? And so we looked at high-performing education systems around the world, countries that also have systems where private schools operate and are funded by government, and basically discovered that there were several models that Chile could look for, and all of them you could find, high-performing systems. The sort of quality contracts is one whereby the government grants the contract or grants the authority for private schools to operate, but if they don't perform at a high level, they close them down. The one we called differentiated instruction was where for schools that are not performing, the government actually provides more support, recognizing that they need help before they close them down. So there's this sort of managing a portfolio of schools. Some you give them more autonomy, some less. And then what we called guided or managed instruction are systems that are that really guide, provide a curriculum from the center and try to ensure that all schools deliver the same type of education with a lot of government intervention. Systems like South Korea, for example, which is one we classified as their, high-performing system, but very centralized. And so our message to the Latin American countries was you have to look at where you are in that spectrum and what would be the right way for you or the best way for your system to kind of achieve these high learning results, but don't mimic one of them. Cəfər bəy, Latin Amerikası digər inkişaf etməkdə olan regionlarda olduğu kimi bu mənada nə ilə seçilirdi? Özəl sektor getdikcə təhsilin inkişafında rolunu artırırdı. Yəni, özəl sektorun rolu getdikcə artırdı. Bu, özəl məktəblərin açılması ilə də ifadə olunurdu. Yəni, getdikcə daha da çox sayda özəl məktəblər açılırdı. Mən o zamanlar Dünya Bankında məsləhətçi qismində çalışırdım. Biz Çile hökumətinə təhsilin inkişafında yardım edirdik. Orada ümumilli səviyyədə subsidiyalar təmin olunurdu və bu subsidiyalaşdırılmış proqram çərçivəsində ailələrə hökumət özəl və həmçinin də dövlət məktəblərinin seçilməsində kömək edirdi. Yəni, belə bir seçim onlara verilirdi. Və biz gördük ki, bəli, getdikcə təhsil səviyyəsinin inkişafı müşahidə olunurdu. Lakin başlıca suallardan biri o idi ki, biz tək hansısa konkret məktəblərdə deyil, ümumiyyətlə bütün sistemdə təhsilin keyfiyyətini necə yaxşılaşdıra bilərik, özəl və yaxud da ki, dövlət məktəbi seçimi etmədən. Və bununla bağlı da sizin də qeyd etdiyiniz kimi bizim bu kitabımızda da 3 əsas bununla bağlı nəzəriyyə irəli sürülür, yanaşma nəzəriyyə irəli sürülür. Onlardan biri məhz keyfiyyət müqavilələridir və yaxud da ki, keyfiyyət üzərindən bağlanan müqavilələr. Bu nədir? Burada əsas başlıca məqsəd, həmçinin elə Çilin özündə də biz bu yanaşmaları onlara bir seçim olaraq təqdim etmişdik, qabaqcıl dünya təcrübəsi olaraq. Burada hökumət müqavilə imzalayır, dövlət müqavilə imzalayır özəl sektordan və özəl sektora imkan verir ki, o səlahiyyəti verir ki, onlar özəl məktəblər, özəl təhsil ocaqlarını açsınlar. Və əgər qoyulan məqsədə həmin o təhsil müəssisəsi nail olmazsa, həmin təhsil müəssisələrinə bağlayırdı dövlət. Yəni, lisenziyanı geri alırdı, başqa sözlə. İkinci, diferensial təlimatlandırılma yanaşması nədən ibarətdir? Diferensial yanaşmada dövlət adından bəlli olduğu kimi fərqli yanaşırdı. Yəni, əgər bu və digər lisenziya almış özəl təhsil müəssisəsi öz funksiyalarını icra edə bilmirdisə, bu zaman müayinə aparılırdı və çatışmazlıqlar
aşkarlanırdı və dövlət bunun müqabilində kömək edirdi. Yəni, məsələni dərhal bağlamırdı. Bunun əvəzinə onlara imkan verirdi, lazım gələndə kömək edirdi ki, öz fəaliyyətlərini təkmilləşdirsinlər. Və nəhayət, üçüncü yanaşma bu rəhbərlik əsaslı və yaxud da ki, bələdçi formasında olan təlimatlandırmadır, bələdçi təlimatlandırılması. Bu daha çox Cənubi Koreyada rastlanan bir formatdır. Bunun məğzi nədir? Burada dövlət mərkəzləşdirilmiş qaydada sırf və yalnız tədris proqramı, tədris məzmunu, kurikulumu təmin edir və kənara çəkilir. Bütün digər prosesləri artıq mərkəzdən uzaqlaşdırılmış şəkildə, mərkəzdən yana olan bir şəkildə müəssisələr həyata keçirir, dövlət nəzarət edir. Nəzarət edir və kurikulumdan təmin edir. Yəni, bu daha çox Koreya nümunəsidir. Yəni, bizim də Çili hökumətinə qısa əgər desəm, mesajımız o idi ki, bax, bu qabaqcıl təcrübələr var. Siz bu təcrübələrdən öz gündəliyinizə, öz gündəminizə uyğun şəkildə seçim etməlisiniz, öz reallıqlarınıza uyğunlaşdırmalısınız. Çox sağ olun, xanım Veyqəs. İstərdim biraz keyfiyyət müqaviləsinin üzərində dayanaq. Bəs dövlət məktəblərində keyfiyyət müqaviləsi necə tətbiq edilə bilər? Thank you, Professor Veyqəs, for a very exhaustive description and explanation. I would like to elaborate this quality contracting. Could you tell us, please, how can public schools administer quality contracting? How can public schools, government schools, implement quality contracting in practical terms? So when we refer to quality contracts was particularly when the central government will have contracts with private providers. So, but I can imagine that you could also do a contract with the public providers. For example, if they're a different level of government, you know, if they're a regional office or a local office, whereby you hold them accountable for delivering certain outcomes. And I think the way that we have learned over years that is most effective is to take into account the kinds of students that a particular school is serving, because we know that students who have better home environments, more support at the home, are going to do better, all else equal, at school. And so if schools are serving students who come from poorer, more disadvantaged backgrounds, they require potentially more resources, more training. And so it's not just holding them accountable for, you know, a test score, but it's really taking into account the population they serve, and then what are the resources they need to succeed, and then really holding them accountable if you grant them the resources that they, you know, that they actually deliver. If, you know, you provide kind of the stick is the contract or the threat of, look, if you don't deliver, we're going to close you down or replace the management team. But the carrot is the support and the financing and sort of the work with the leadership team and the teachers to make sure that they can achieve the goals that everybody agrees are important. Zəfər bəy, bilirsinizmi, bu keyfiyyət müqavilələri nədir? Hökumət özəl şirkətlərlə, özəl subyektlərlə müqavilə imzalayır. Yeri gəlmişkən, bu tək özəl deyil. Həmçinin də dövlət, publik, indi bizim dillə desək, publik şəxslər də ola bilər, dövlət qurumları da ola bilər, hətta təhsil şöbələri ola bilər, regional, rayon təhsil şöbələri ola bilər. Müqavilənin məğzi nədir? Siz imzaladığınız bu müqavilə üzrə qarşı tərəfi məsul tutursunuz ki, qarşıya qoyulan o məqsədlərə nail olsunlar. Lakin bir şey sizə deyim, əgər həmin məktəb məqsədə nail olmursa, bu heç də birbaşa olaraq onun günahı deyil. Çünki tələbələr biz bilirik ki, müxtəlif sosial statuslu olur. Elələri var ki, yoxsul ailələrdəndir. Elələri vardır ki, əlverişsiz təbəqələrə aid tələbələrdir və onlara öyrənmək baxımından daha çox resursa ehtiyac vardır. Odur ki, müqavilənin şərtində qeyd olunmuş nəticələrə əgər həmin bu tərəf müqabil şirkət olsun və yaxud da ki, təhsil şöbəsi olsun, nail olmursa, burada başlayacaq prinsip
dərhal kəsib doğramaq deyil, yəni dərhal həmin müqaviləni dayandırmaq deyil, vəziyyəti daha geniş araşdırmaq və təhsil müəssisəsinə və yaxud da ki, şirkətə qoyulan məqsədlərə nail olmaqda kömək etməkdir. Yəni, məhz ona görə bunun adı keyfiyyət müqaviləsidir. Yəni, elə belə müqavilə deyil, keyfiyyət. Keyfiyyət üzərindən yanaşma hər tərəfli olmalıdır. Xanım Veyqəs, keyfiyyətdən danışmışkən, ümumiyyətlə keyfiyyətli təhsil şərhiniz nədir? Professor Veyqəs, speaking of quality, speaking of which, how would you identify a quality education? What would be your definition of a quality education in general? It's a very hard concept and there's a lot of debate in the field about how to measure quality. But I would say it's a range of skills that students are achieving in schools, including what we call foundational literacy and numeracy, which is the basis for any learning afterwards, but also the so-called 21st century skills, communication, collaboration, scientific inquiry. I would add coding, sort of being able to understand the digital environment that we are all now so involved in. And also the sort of socio-emotional aspects. So being able to have confidence, a sense of self-efficacy, having the ability to, control and manage our emotions. All of those are very important skills for the workplace, but also for life. And that's what I think schools should be building in our students and our children. I'll stop there so you can translate. Thank you, Professor. I appreciate it. Bilirsinizmi, Cəfər bəy, bu konsepsiyanın özü, yəni keyfiyyətli təhsil konsepsiyası olduqca mürəkkəbdir və cəmiyyətdə də təhsilin keyfiyyətinin ölçülməsinə dair bir çox debatlar davam edir. Özündə bir çox bacarıqları ehtiva edən anlayışdır keyfiyyət, təhsildəki keyfiyyət. Hal-hazırda mən belə onu tərif edərdim. Bu, şagirdlərin, tələbələrin təhsil müəssisələrində nailiyyətləri və bacarıqlarıdır. Bu bacarıqlar arasında təməl bacarıqlardır, yəni söhbət oxuma və say savadından gedir və həmçində 21-ci əsrin labüd etdiyi bacarıqlardır. Söhbət kommunikasiya bacarığından, söhbət kollaborasiya, yəni əməkdaşlıq etmək bacarığından gedir, söhbət elmi araşdırma, elmi sorğulama bacarığından gedir. Həmçinin mənim kodlaşdırma dediyim bir bacarıqdır ki, bu da rəqəmsal mühiti başa düşmək, rəqəmsal mühitdə olan məlumatları, datanı oxuya bilmə, tərif etmək bacarığıdır. Ardınca sosial-emosional bacarıqlar dəsti gəlir. Bu bacarıqlar dəsti daxilində emosional aspektlər var. Yəni, özünü dərk etmə, həmçinin də öz emosional vəziyyətini, durumunu, vəziyyətini nəzarətdə saxlayıb idarə etmə və həmçinin də insanlar arası olan o yumşaq bacarıqlar dediyimiz bacarıqlardır ki, bunlar həm həyatda, həmçinin də iş fəaliyyətində labüddür, zəruridir. Xanım Veyqəs, Latın Amerikası və Karib hövzəsində müəllim peşəsi niyə öz nüfuzunu itirib və onu necə bərpa etmək olar adlı kitabınızdakı suala istinadən müəllimlik peşəsinin nüfuzunu artırmaq istiqamətində təklifləriniz nədir? Professor Veyqəs, I would like to make a reference to yet another of your book. Why has the teaching profession lost its prestige in Latin America and the Caribbean, and how can it be restored? So, referring to that question in your book, what are your suggestions for improvement of the reputation of the teaching profession? Yeah, so in our book, we studied why it had happened, and it was a confluence of, a lot of the countries in our region were very committed, and there was a lot of demand to expand schooling to all,
and Latin America actually expanded access to primary school and secondary school much faster than similar developing regions. But it did so by lowering the standards for who could become a teacher, because the number of teachers needed, increased exponentially. And so that was one aspect. And it happened at the same time that women who historically had not had a lot of options in the labor market were getting more options to become, for example, engineers, medical doctors, lawyers, which were professions that in the past had been primarily offered to men. And so that combination generated sort of the loss of prestige. At the same time, the cost of expanding education massively meant that salaries declined significantly. And so where we find ourselves in most countries today is that when you compare the people who are choosing to enter teacher education programs based on, for example, the university admissions test, they tend to have lower scores. They tend to be, let's say, not the most academically successful high school graduates. So, and then when they access the profession, they are paid salaries that are much inferior than those of the people who studied other more attractive careers. So it's that combination. So what to do about it? I think we need to, as a society, with the government leadership, but also with private sector commitment, raise the pay of teachers and also the career options. So, I think one of the exciting things, for example, the career that I've had is the opportunity to do different things, even within the same sector, even within the same institution. When you work in a large organization like an education system, you should be able to kind of have different options and move without necessarily having to leave the classroom. And so that's, how do we professionalize and provide the right supports for teachers, recognizing that it is a very difficult job. It's to do it well requires a lot of preparation, a lot of dedication, a lot of support, because we have students who are coming with very different levels of learning, very different backgrounds, and we need to serve them all well. And so I think the first thing is to recognize that it is a really demanding profession, that we need to attract the very best into teaching. And to do that, we have to pay them very well and be very selective. And that's, for example, what happens in sort of high-paying professions like engineers and lawyers and medical doctors in many of the countries. So we should just do the same and give the same value to the work of educators. Zəfər bəy, bilirsinizmi, biz ilk öncə nə üçün belə baş verdi, nə üçün müəllimlik peşəsi öz nüfuzunu, prestijini itirdi, bunu araşdırmağa çalışdıq və iş ondadır ki, Latin Amerikasında birdən-birə təhsil sahəsində çox geniş layihələr həyata keçirildi və hətta mən sizə deyim ki, ibtidai və orta təhsil səviyyəsində bütün digər regionlardan daha sürətli təhsil inkişafı məhz Latin Amerikasında müşahidə olundu. Bu nəyə gətirib çıxardı? Təhsil islahatlarının miqyasının birdən-birə artması, müəllim sayının artmasına kəmiyyət olaraq böyük bir ehtiyac yaratdı. Və məlum oldu ki, yəni bu kütlə yoxdur. Və müəllim peşəsinə daha çox müəllimlər meyl edirdi. Yəni mühəndisdir, hüquqşünasdır, həkimdir. Bunlar daha çox kişi peşəsi hesab edilirdi. Və buna görə də tələblər, yəni böyük ehtiyac olduğuna görə müəllim peşəsinə tələblər yumşaldıldı. Yəni tələblər müəllim olmaq üçün bütün o kvalifikasiya baxımından yumşadıldı. Bu da keyfiyyətin zəifləməsinə gətirib çıxardı. Bu bir. İkinci məsələ o idi ki, bu peşə
cəlbedici deyildi və maaşlar da digər tərəfdən peşəyə uyğun deyildi. Yəni müəllim peşəsi bir nə qədər həqiqətən də yüksək, bir nə qədər vacib, önəmli idisə, onun maraqlıdır ki, digər tərəfdən nə vacibləri, maaşı yüksək deyildi. Yəni digər peşələrlə müqayisə etdikdə, yəni həmin o həkimlərlə, hüquqşünaslarla və mühəndislərlə həmçinin. Digər bir məsələ də bu giriş imtahanlarında, yəni qəbul imtahanlarında keçid balları idi. Aparılan müşahidələr ona göstərdi ki, keçid balları aşağıdır. Yəni müəllim peşəsinə meyl edənlərin, müəllim peşəsinə ərizə verənlərin böyük əksəriyyətinin keçid balları digər peşələrlə müqayisədə dəfələrlə aşağıdır. Bu da nəticə etibarilə kadr baxımından, komplektləşmə baxımından problemlər yaratdı. Yaxşı, bəs nə etməli? İndi bu məsələnin ikinci tərəfi. Nə üçün sualını biz izah etdik. Nə etməli? Biz bilirsinizmi, cəmiyyət olaraq ilk növbədə bu çətin və şərəfli peşə ilə bağlı onun nüfuzunu artırmalıyıq. Nüfuzunu artırmaq üçün də digər tərəfdən təbii ki, onun sosial təminatını və bir də məvacibləri, yəni maaşını da artırmaq lazımdır ki, bu peşə cəlbedici olsun. Baxın, necə ki mühəndislər, necə ki hüquqşünaslar, necə ki həkimlər öz peşəsinin nüfuzunu, yəni yüksək saxlayırlar həmişə. Eyni şeydə biz müəllimlərlə və xüsusilə biz çalışmalıyıq ki, ən selektiv olaq. Yəni selektiv o mənada ki, ən yaxşı kadrları, bura ən bacarıqlı, ən işinə, məsləyinə sadiq olan kadrları bura cəlb edək və onları ən yaxşı şəraitlə təmin edək. Çünki qeyd etdiyim kimi bu peşə olduqca çətin peşədir və bir məqamı da sizə qeyd edim. Misal üçün, mən çox bəxtim gətirmişdi. Mən müəllim olduğum dövrdə bir neçə işlə məşğul ola bilirdim. Yəni, müəllimə elə bir şərait yaratmaq lazımdır ki, onun fəaliyyət sahəsi geniş olsun. Yəni, o müəllimlik peşəsininlə məşğul olduğu zaman əlaqəli işlərlə də məşğul ola bilsin, özlərində işləyə bilsin və bundan zövq ala bilsin. Yəni, o şəraiti, münbit şəraiti yaratmaq lazımdır. Xanım Veyqəs, tədrisin təkmilləşdirilməsi üçün stimullar. Latin Amerikasından dərslər kitabının da müəllifisiniz. Öyrənmə prosesinin təkmilləşdirilməsi üçün stimulları xülasə etsəniz, bu barədə nə demək istərdiniz? Ümumiyyətlə, Latin Amerikasındakı dərslər nələrdən ibarətdir? Professor Veyqəs, you're also the co-author of the book Incentives to Improve Teaching, Lessons from Latin America. So if you were to summarize the incentives to improve teaching, what would you say about them? What would be the key incentives that could be employed to improve teaching? So when I wrote that book, I defined incentives quite broadly because I believed, and I think there's a lot of labor economics theory that supports the notion that there are many aspects of our job that can be incentives or can be detriments to our performing at our best. And so some of them have to do with pay. And so some of the programs that we studied had to do with, if you pay teachers for performance, can that help them? Does that make them exert more effort? And what we've learned is that when the effort means something like just attending, showing up at school, then you can improve attendance of teachers by just monitoring attendance and paying and rewarding teachers who miss less. But when you're talking about more complex things like teaching and the interactions between teachers and students, it's much more difficult to really incentivize behavior. It's better to coach, to support. And so some of the incentives also have to do with professional development opportunities for teachers. And then finally, a third kind of area of incentives that we studied had to do with sort of autonomy that teachers may have, or the schools themselves, to make decisions regarding the teaching practices, the curriculum, even the use of resources.
in many Latin American countries, we had very centralized decision making, and all the decisions regarding, what a school needed, what types of support, what types of resources were made quite far from where the actual school is located, and the experience that they live and breathe every day. And so that notion of providing schools with sort of that autonomy to make the decisions that they find pertinent to deliver, with, of course, some accountability, I think is something that also has shown promise to improve teacher performance. Zəfər bəy, bu sualla bağlı bir sıra nəzəriyyələr var. Həmçinin iqtisadi məsələləri özündə ehtiva edən məsələlər də var, nəzəriyyələr də vardır ki, yəni təhsilin tutarlılığına, təhsilin samballığına təsir edən bir sıra aspektlər var ki, onların arasında stimullar var və əksinə, yəni stimulları aradan qaldıran məqamlar vardır. Bəzi şeylər vardır ki, onları biz sırf stimul kimi tətbiq edə bilərik. Misal üçün, zəhmət haqqı, xidmət haqqı, məvacib, maaş. Bəli, siz onları performans üzərindən, yəni müəllimin fəaliyyətinin keyfiyyəti üzərindən qursanız, təbii ki, müəllim daha da çox səy göstərə bilər. Amma digər tərəfdən biz bu səy göstərməyi necə ifadə edə bilərik? Onun tərifi nədir? Müəllim daha çox, yəni müəllimin davamiyyətidirmi? Əgər müəllimin davamiyyətidirsə, bu heç də keyfiyyət demək deyil. Yəni müəllim əgər bütün o iş saatlarını tabel üzrə, ştat üzrə onları hamısına əməl edirsə, bu heç də demək deyil ki, o keyfiyyətli bir tədris aparır. Digər tərəfdən müəllimlə şagird, tələbə arasında olan interaktiv münasibətləri var, düzdürmü? Bu özü-özlüyündə çətin, mürəkkəb bir məsələdir, prosesdir. Çünki burada stimul yaratmaq, burada hər hansı bir əlavə həvəsləndirici mexanizm yaratmaq çətindir. Çünki biz insanlar arasında münasibətdən danışırıq, müəllimlə tələbə arasında. Yəni, stimullar demək istəyirəm ki, daha çox peşə inkişafı ilə bağlı olmalıdır. Yəni, bir tərəfdən məvacib, maaş, bəli, digər tərəfdən müəllimin peşə inkişafı üçün yaradılan şərait və hətta mən biraz da irəliyə gedərək bir məqamı da qeyd edim, bu da avtonomiya, yəni muxtariyyətdir. Müəllimə verilən müstəqillik, o muxtariyyət. İstər kurikulum olsun, istər təhsilin məzmunu olsun və hətta mən sizə deyim, əyani vəsait və resurslardan istifadə. Burada da müəllimə nədən o sərbəstlik, nədən o muxtariyyət verilməsin, o seçim imkanı verilməsin. Bizdə, misal üçün, Latin Amerika ölkələrində bu mənada təhsil çox mərkəzləşdirilmiş şəkildədir. Yəni, hansı resurslardan istifadə etmək, hansı təhsil məzmunundan istifadə etmək kimi qərarları mərkəzdən verirlər. Halbuki elə ucqar yerlər vardır ki, elə məktəblər var ki, yəni onlar mərkəzdən çox uzaqdır və yerlərdəki vəziyyəti bilmədən onlara mərkəzləşdirilmiş şablon şəklində hansı resurslardan istifadə etməlisiniz yanaşmasını tətbiq etmək yanlışdır. Biz çox şadıq ki, bizi hazırda Azərbaycanın müxtəlif regionlarından İsmayıllı, Şəki, Şamaxı, Ağsu, Astara və Bakıdan izləyirlər. Mən bu məlumatı şərhdə qeyd olunan qeydlər əsasında bildirirəm. Xanım Veyqəs, yeri gəlmişkən həmin kitabınızda qeyd etmişsiniz ki, əmək haqqı sehirli çubuq deyil və müəllim performansına təsir edən yeganə amil deyil. Bəs müəllim performansını artıran digər məqamlar nələrdir? Və əziz izləyicilərimiz, sizə də bir daha təşəkkürümüzü bildiririk və bu bizim hazırki söhbətimizi öz müəllimlərinizin WhatsApp qruplarında paylaşaraq daha çox insana çatdıra bilərsiniz. Təşəkkürlər. Professor Veyqəs, thank you very much. Meanwhile, it's very gratifying to know that we have so many followers, we have so many people watching us from the provinces, from the regions of Azerbaijan, such as İsmayıllı, Şamaxı, Şəki, Ağsu, Lənkəran, and many other regions. And so, speaking about these incentives, Professor, in your book, you mentioned that salary is not a magic stick, is not a magic wand. And the teacher is not the only factor affecting performance. So what are those points that increase teacher performance? What are those magic sticks that could help to boost teachers' performance, please?
Thank you for that question. So yeah, we recognize that students learn not just from their teachers, they learn from their peers, they learn outside of school, they learn at home. And so students come to class already with some knowledge. And so what we were trying to say is, it's the ability of a teacher to build on that prior knowledge that makes an excellent teacher. And so to continue and to generate that interest in students, that curiosity that makes people want to continue learning. I think that's a sign of an effective, a truly, life-changing teacher. And so those are very difficult traits or characteristics to measure and to pay teachers for. And so we tried, in the field to do a lot of experiments around what can be proxies for those traits, and how can we, and the most commonly used is, the actual achievement of students. And so that's where our kind of message was, like, that achievement, attributing it all to the teacher's work is not necessarily correct, because we have to take into account that there are so many other factors that influence that achievement. And we were talking earlier about the home environment, the support that students who have parents who are more highly educated receive at home versus students whose parents don't have a lot of formal education. And so one of the most, I think, effective ways of creating incentives for teachers is by acknowledging the challenges that they face and providing adequate support. Some of that support is financial, is making sure we take away any worries from the teacher about, their own livelihoods and their ability to support their own household. But a lot of it also has to do with how do we support teachers in classrooms to deliver the kind of educational experience that all children deserve. Efer Bey, bilirsinizmi, burada tək məktəb çərçivəsində, məktəb hüdudlarında deyil, məktəbdən kənarda da tələbələrin öyrəndiyini nəzərə almaq lazımdır. Axı tələbə şagird sinifə, auditoriya gələndə o özü ilə artıq qonşuluqda, yaşadığı ailədə, yaşadığı icmada, rayonda əldə etdiyi o biliyi, eşitdiklərini, o informasiyanı gətirmiş olur. Yəni, müəllimin vəzifəsi heç də tək kurikulum üzrə deyil, həmçinin də artıq uşağın sahib olduğu o biliklər üzərində onun biliyini artırmaqdır. Yəni, müəllimin nə dərəcədə səmərəli, nə dərəcədə həqiqətən də təsirli olmadığını bununla da seçmək, bununla da ölçmək olar. Yəni, mən deyərdim ki, yaxşı müəllim, məharətli müəllim məhz şagirdin o məlumat canlılığını artıran müəllimdir. Məlumatı olan o iştahını artıran müəllimdir. Və şagirdin, müəllimin, tələbənin sahib olduğu biliyi artıran müəllimdir. Müəllimə xas olan bir sıra, yəni yaxşı müəllimə xas olan bir sıra xarakteristik cəhətləri heç də hamısını ölçmək mümkün deyil. Burada çox vacib olan və bizim bir eksperiment olaraq apardığımız araşdırmalarda da biz gördük ki, burada müəllimin təsiri ilə yanaşı digər kənar amilləri nəzərə almaq lazımdır. Bu kənar amillər mühitdir, yəni şagirdin, tələbənin yaşadığı mühitdir, valideynlərdir. Hətta sadə bir amili deyim, şagirdin valideynlərinin ali təhsilli olub-olmaması, savadlı olub-olmaması belə onların övladına, tələbəyə birbaşa təsir edən amildir ki, bu amillər də nəzərə almaq lazımdır. Digər tərəfdən, müəllimin özü də cəmiyyətin bir üzvüdür. Yəni, müəllimin özü də konkret bir ailədə, konkret bir icmada yaşayır. Və bəzən bu müəllimlərin də özünün sosial problemləri olur. Yəni, çox vacibdir ki, biz tələbəyə bir nə qədər kömək ediriksə, ona şərait yaradırıqsa, bir o qədər də müəllimə onun sosial problemlərinin həllində,
və yaxud da ki, ona məktəb daxilində olan təhsil prosesi zamanı üzləşdiyi problemlərin həllində kömək edir. Məhz belə kompleksli yanaşma öz bəhrələrini verir və müəllimə biz həmin o stimulları təmin etmiş oluruq. Xanım Veyqəs, müəllimlərin fəaliyyətinin effektivliyindən danışmışkən, tədqiqatlarınızın birində güclü məktəb anlayışından istifadə etmişsiniz. Bu anlayışın ümumiyyətlə effektiv məktəb mühitinin elementləri nələrdir? Bu məsələlər praktikada necə əks olunmalıdır? Yəni biz effektiv məktəb mühitini yaratmaq üçün nə etməliyik? Tövsiyələriniz nədir? Professor Veyqəs, speaking about the effectiveness of teachers, you use the concept of powered up school in one of your studies. So what are the elements of this concept in general of an effective school environment, and how should these issues be reflected in practice? What we should do to make teachers effective? So it actually flows very nicely from our previous conversation, because once we recognize that students learn in the school, but also in other places, what we try to say in the concept of a powered up school is a school that actually has these partnerships with families, with other agencies, with museums, with parks, with the community, where the students normally reside and where they are, where they visit, and the notion that the school is the only place where students learn is not what a powered up school is at all. It's more a school that takes advantage of all these other environments where children learn and potentiates those experiences, and with these partnerships ends up providing a much more comprehensive and realistic and challenging education to the students. Zəfər bəy, bu məsələ bizim söhbət əsnasında qeyd etdiyimiz digər məsələlərdən də irəli gəlir. İş ondadır ki, biz nəzərə almalıyıq ki, tələbələr, şagirdlər tək məktəbdə deyil, məktəbdən kənarda öyrənirlər, məktəbdən kənarda inkişaf edirlər. Yəni, bax, bu gücləndirilmiş məktəb konsepsiyası buna ihtiva edir. Ona ihtiva edir ki, məktəb artıq yeganə təhsil mənbəyi, təhsil müəssisəsi kimi qəbul edilməməlidir. Bütün cəmiyyət, istər ailə, istər icma, istər qonşuluq olsun, istər gənclərin deməli, ziyarət etdiyi müxtəlif yerlər olsun, dərnəklər olsun, muzeylər olsun, parklar olsun, idman mərkəzləri olsun. Bütün bunlarla məktəb tərəfdaşlıq etməlidir. Məhz və yalnız məktəbin tərəfdaş kimi çıxış etdiyi bir cəmiyyətdə biz güclü məktəb haqqında danışa bilməliyik. Yəni, məktəbin funksiyası nə olmalıdır? Məktəb tələbələrin əldə etdiyi biliyin, yəni kənardan əldə etdiyi biliyin gəlib daha da mütərəqqi şəkildə artırıldığı yeri olmalıdır. Yəni, tələbələr o topladığı bagajı məktəbdə gəlib onu bir daha gücləndirirlər, inkişaf etdirirlər, yeri gələndə sınayırlar. Yəni, məktəbin burada funksiyası daha çox tərəfdaş funksiyası olmalıdır. Xanım Veyqəs, yeni çağırışlarda qonaq olan bir sıra mütəxəssis uşaqların məktəbdə xoşbəxt olmadığını bildirib. Siz bu barədə nə düşünürsünüz? Əgər eyni fikirdəsinizsə, vəziyyəti dəyişmək üçün hansı addımlar atılmalıdır? Nələri redaktə etməliyik? Thank you, Professor Veyqəs. A number of the experts and a number of the guest speakers who were guests at New Challenges, they mentioned that children are not so happy at school. So what do you think about it? If you agree, then what steps should be taken to change the situation? I think there is a lot of variation in how children experience school and how well schools serve children. I think it also is true that, when schools were forced to close due to the coronavirus pandemic, we saw a rise in depression and mental health issues among children and youth.
as well as adults. But it also, I think, brought back to many families and to many students a new appreciation of schools, not just as a place to go and learn, but as a place to go and interact with other children, other adults, to socialize, to develop those very important, socio-emotional skills we were speaking about. And so, I think that there's no school where every child will be happy all the time. But my hope and what I've seen, even in some of the poorest countries of the world, Haiti, African countries, some of the poorest regions in Latin America, of middle income countries, is that when children have the opportunity to go to school, it gives them a sense of happiness, a sense of purpose, not just the learning, but also the sense that there's a future, that this is going to open doors. And I hope that that's, certainly it changed my life, the types of schools I attended, and the fortune I had to be able to be educated outside of my own country changed my trajectory. I hope that as we were saying at the very beginning, I hope that school has that impact in all children. We all deserve to kind of learn and realize our full potential. I don't know if I realized it, I'm still working at it, but I know I've been blessed with opportunities to grow in many dimensions, and I really work hard to ensure that that's the opportunity that children around the world, especially the most vulnerable children, have access to. Cəfər bəy, bilirsinizmi, bu məsələ ilə bağlı, yəni uşaqların məktəbdə xoşbəxt olub olmaması ilə bağlı müxtəlif variasiyalar var. Yəni birmənalı deyil, onu demək istəyirəm. Bəli, xüsusilə bax bu COVID-19 pandemiyası zamanı bir çox ailələr bunun fərqinə vardılar ki, məktəb heç də tək təhsil ocağı deyil, tək təhsil müəssisəsi deyil. Məktəb həmçinin də uşaqların xoşbəxt olduğu, uşaqların o sosiallaşdığı və bundan öncə barəsində danışdığımız o sosial-emosional bacarıqların formalaşdığı bir məkandır. Yəni, nə demək istəyirəm? Məktəbdə uşaqlar xoşbəxt olurlar. Yəni, təhsil almaqları ilə yanaşı. Bir çox yoxsul, bir çox kasıb və hətta orta gəlir səviyyəsi orta olan ölkələr var. Kasıb ölkələr arasında Haiti, Afrika ölkələridir, Afrika qitəsinə aid olan bəzi ölkələrdir. Orta gəlir səviyyəsi olan ölkələr vardır ki, orada uşaqlar məktəbə bir ümidlə gedirlər. Məktəbə gedərkən xoşbəxt olurlar. Məktəbə gedərkən həyata bir vəsiqə əldə edəcəklərini düşünürlər. Və məktəb onlar üçün yeni bir pəncərədir, yeni bir qapıdır, yeni bir ümid işığıdır. Və mən bunu birmənalı olaraq özümə də şamil edə bilərəm. Mən də belə bir məktəbə gedirdim, mən də belə bir şəraitdə məktəbə gedirdim və mənim bəxtim gətirdi ki, mən ölkədən kənar digər ölkədə bir təhsil ala bildim və bu mənim həyat trayektoriyamı, həyat yolumu dəyişmiş oldu. Yəni, demək istəyirəm ki, məktəb həmçinin də uşaqlar üçün bir ümid yeridir. Və biz elə eləməliyik ki, bu məktəb həm əlçatan olsun, həm digər tərəfdən də məktəb uşaqlar üçün həmin o ümidin davamı olsun, həyata işıq salan bir yol olsun. Və mən çox istərdim ki, mənim yaşadığımı imkanı olmayan, imkanları məhdud olan uşaqlar da, onlar da belə bir xoş təcrübə ilə rastlaşsınlar və bir çox sahələrdə mən özümü inkişaf etdirdiyim kimi onlar da inkişaf etsin. Yeni gəlmişkən izləyicilərimizdən biri Xuraman Yusuf Kənan müəllim qeyd edir ki, şagirdlərə məktəbdə xoşbəxt mühit yaradan məhz xoşbəxt müəllimlərdir. Yəni, şagirdin xoşbəxt olması üçün əvvəlcə müəllimin özünün xoşbəxt olması lazımdır. Thank you, Professor. By the way, one of our valuable followers, Xuraman, Madam Xuraman Yusuf Kənan, she commented, and she said, happy teachers make happy students. Mm-hmm. So one of the key
conditions, if you like, for the happy students is to have happy teachers. Xanım Veyqəs, uşaqlardan danışmışkən, sizin əsas tədqiqat mövzularınızdan biri də uşaqların erkən inkişafı ilə əlaqəlidir. Uşaqların erkən inkişafı sistemini təkmilləşdirmək üçün tövsiyələriniz nədir? Speaking of children, Professor Veyqəs, one of your major research topics is related to ECD, early childhood development. So what are your recommendations for improving the early childhood development system? So, this is something that is critical. There's a lot of evidence from around the world that the brain has kind of the fastest growth in the early years. And there are many factors that affect the development of the brain, including nutrition. So partnering with the health and nutrition authorities to make sure that even before children are born, that the pregnant mothers are receiving adequate care and that the child is well nourished. And then after birth, in those first 100 days, first 1,000 days, critical to provide nutrition, but also, what we call a nurturing environment or nurturing care, where there's cognitive stimulation provided. So we've learned a lot through research about the connectivity that certain parts of the brain make when young children are exposed, for example, to a lot of language early on by, for example, having parents read to them or sing to them or just speak to them. With playing with age-appropriate, games, simple games, blocks, so that they can have the skills that they need to come to school ready. So one of the, there's a lot of evidence that children from more advantaged and disadvantaged backgrounds, when they're born, they have the same, for example, level of vocabulary early on, but as the years progress, even those early years, by the time children are in the age that they are required to enter school, the differences have grown tremendously, because children who are in poorer homes with less educated parents, perhaps parents who have to be working all the time, are less exposed to reading, to language. And so therefore, and those gaps in cognitive development then also affect their ability to do well in school and later in life. And so there's a lot of evidence in that. And so really training parents to have the skills. Is very easy to provide a cognitively or a nurturing environment for young children, but not all parents know how to do that. And so providing training to parents, providing support, ensuring that if a child is under the care outside the home, that those centers have well-trained personnel, early child care specialists, early educators, who have the right skills and training to provide that sort of nurturing care. Bəli, bu mövzu ilə bağlı dünyanın bir çox yerində ümumiyyətlə beynəlxalq səviyyədə bir çox sübutlar var, bir çox faktlar var və bu fakt və sübutlar həqiqətən də uşaqların erkən dövrdə inkişafının nə dərəcədə həlledici olduğuna dəlalət edir. Yəni, artıq məlum elmi bir faktdır ki, insan ömrünün inkişaf baxımından, xüsusilə zehni, kognitiv inkişafı baxımından ən həlledici və ən çox sürətlə insan beyninin inkişaf etdiyi dövr məhz onun postnatal dövrüdür və hətta neonatal səviyyədə belə. Yəni, uşağın dünyaya gəlməsindən sonra o ilk 100 gün var. 100-dən tutmuş 1000 günə qədər. Amma ilk 100 gün olduqca önəmlidir. Və hətta qeyd etdiyim kimi, həm neonatal, həmçində postnatal dövrdə, yəni
anası, uşağın anası hamilə olduğu dövrdə anaya düzgün baxım, düzgün qayğının göstərilməsi, düzgün qidalanma olduqca önəmlidir. Və burada həmin o münbit qayğı mühitinin yaradılması, kognitiv stimullaşdırılmanın təmin olunması, beynin tam mənada inkişafının təmin olunması üçün bütün bu imkanlar təmin olunmalıdır. Həm ana və övladın sağlamlığı baxımından, həmçinin də körpənin kognitiv inkişafı baxımından. Burada müxtəlif yollar, üsullar var. Nədir bunlar? Yəni də elmi cəhətdən sübut olunub ki, valideynlərin körpə ilə ünsiyyət qurması, ona müəyyən şeylərin oxuması, müxtəlif nəğmələrin, müxtəlif mahnıların körpəyə oxuması, ona hətta dil qabiliyyətinin inkişafında belə onunla danışmaqları, ünsiyyətləri uşağın, körpənin, beynin inkişafına kömək edir. Və yenə də uşağın yaşına uyğun olaraq müəyyən oyunların oynanılması, deyək ki, bu tikinti bloklarından, kubiklərdən nəyisə qurmaq, düzəltmək və s. kimi oyunlar həmin dövrdə körpənin, yəni o ilk 100 günündən başlayaraq olduqca önəmlidir. Yəni erkən uşaqlıq dövrü inkişafı uşağın sonradan məktəbdə göstərəcəyi nailiyyətlərə, onun davamiyyətinə, nailiyyətlərinə birbaşa təsir edir. Və aparılan tədqiqatlar da bunu göstərir. O ailələrdə ki, valideynlər körpələrinə elə dünyaya gəldiyi vaxtdan diqqət göstərə biliblər, onu uşaqla məşğul ola biliblər, ona həmin o qayğılı mühiti yaradıblar. O ailələrdəki o uşaqlar sonradan məktəbə də daha hazırlıqlı gəlirlər. Onların göstəriciləri də daha yüksək olur. Nəinki iqtisadi cəhətdən, sosial cəhətdən əlverişsiz şəraitdə böyüyən uşaqlar. Və bizim apardığımız tədqiqatlar da onu göstərir ki, belə ailələr üçün, onlara dəstək olmaq üçün xüsusi mərkəzlər var. Erkən uşaqlıq dövründə uşaqlara kömək etmək üçün və orada mütəxəssislər çalışırlar. Yəni, həmin dediyim o ailələr, əgər uşaqlara vaxt ayıra bilmirlərsə, çünki saatlarla işdə olurlar, bu mərkəzlərdə mütəxəssislərin köməyindən faydalanıb uşaqlarını daha da hazırlıqlı, daha da inkişaf etməyə iş edə bilərlər. Yeri gəlmişkən məlumat üçün bildirim ki, ölkəmizdə də icma əsaslı məktəbə qədər təhsil layihəsi reallaşdırılır və bu sizin dediyiniz həmin mərkəz funksiyasında rol oynayır və olduqca çox yaxşı nəticələri var bu layihənin. Və yeri gəlmişkən xanım Veyqəs bir məsələnin altını xüsusilə çəkmək istərdim sizin qeydlərinizdən birindən. Siz qeyd edirsiniz ki, şagirdlərin nəyi necə öyrəndiklərini anlamaq olduqca vacibdir və sadəcə bununla öyrənmə dəyişikliyi yarada bilərik. Thank you, Professor. By the way, in Azerbaijan, we have successfully launched a project, which is the community-based preschool education program. And this program yielded very positive results. We have some very solid results that are pretty much aimed on the early child development. And by the way, you also mentioned the other interesting point. Speaking of children, you emphasize the importance of understanding what and how students learn, and the possibility of creating a change in learning by focusing on this particular point. So by focusing on this point, we already can introduce some positive change. Xanım Veyqəs, hazırda sürətləndirilmiş valideyn və uşaqlar termini də aktualdır. Bəs onların sürətə deyil, öz sürətlərinə uyğunlaşması üçün hansı baxış bucağına ehtiyac var? Professor Veyqəs, just to continue this point, so currently the term accelerated parent and accelerated children is also something very topical, relevant. So what perspective is needed for parents and children to adapt to their own speed? Not talking about the general speed as the speed phenomenon, but what is needed to get the children and their parents to adapt to their own speed? That's a very good question. I always say that if we could have our dream, if we could start over,
maybe we shouldn't group students by age and expect them all to learn the same thing within the same time period, and instead have some clarity on what we hope students or what skills we want and really are committed to having students develop, but then let them develop them at their own pace. Some will move faster, some will move faster in some areas and slower in others. And I think that's the same with parents, is really recognizing that each child is different, is going to have different interests. And if we want children to really be engaged in learning, we want to play to their, interests. Children are infinitely curious when they're young. And so how can we expand their world and give them the opportunity to kind of go deep in some areas that they're particularly passionate about? And I think that goes both for the family as well as to the school system. I was, very impressed with some of the systems in early childhood that were developed in Italy, the Reggio Emilia approach, the Montessori approach, which are really child-centered and focus on the child taking agency on their learning. And I think that's it's very important to build that agency from early on. But it seems like then when we get to the primary school, the secondary school, the school expects students to follow a certain system, a rule for everything. And it takes away that agency. One of the lessons, I think, from the pandemic is that students who had that agency fared much better when schools were closed than students who were depending on sort of getting direct instruction from teachers in order to do their work effectively. Bilirsinizmi Cəfər bəy, bəli, çox vacibdir ki, biz bunu başa düşək ki, uşaqlar fərqlidir. Yəni, kaş ki, sanki elə olardı ki, eyni yaşda, eyni qədər öyrənirlər. Hər kəsin, yəni uşaqların qavrama qabiliyyəti, onların maraq dairəsi eyni olsun və təhsilin nəticələri də yalnız təhsildə o uşaqların yaşı ilə ifadə olunsun, ölçülsün. Təbii ki, bu belə deyil. Heç nə uşaqlar, nə böyüklər, nə valideynlər eyni deyirlər, baxmayaraq ki, eyni yaşdadırlar. Yəni, uşaqların maraq dairəsi, onların bacarıqları, qabiliyyətləri fərqlənir. Başlıcası odur ki, uşaqların o məlumat canlı olduqları, hər şeyə maraq etmə iştahını biz dəstəkləyək. Çünki uşaqların elə erkən yaşlardan dünyanı kəşf etmək marağının həddi, hüdudu yoxdur. Hər şeyə maraq edirlər, hər şeyə can göstərirlər və biz bunu əslində daha da dərinləşməsinə imkan yaratmalıyıq. Misal üçün, İtaliyada Emilio, həmçində Montessori deyilən bir yanaşmalar vardır ki, orada məhz bu məqamı mərkəzdə saxlayırlar. Bu məqam üzərində uşaqların inkişafını, erkən yaşlarda uşaqların təhsilini bu məqamlar üzərində qururlar. Odur ki, mən düşünürəm ki, bilirsizmi, məktəbdə elədir ki, məktəb sanki uşağı müəyyən çərçivəyə salır və müəyyən çərçivədə öyrənməyi, oxumağı, saymağı, dünyanı kəşf etməyə sanki tələb edir. Halbuki uşağın imkanları, onun bacarağı, onun maraqları məktəb çərçivəsindən daha genişdir. Yəni, bunu xüsusilə nəzərə almaq lazımdır və pandemiya dövründə, əgər fikir verdinizsə, biz bunun şahidi olduq. Bəzi uşaqların göstəriciləri artdı, amma digər uşaqların göstəriciləri daha zəif idi. Bu deməkdir ki, bəzi uşaqlara müəllim təlimatları, müəllim bələdçiliyi lazımdır. Digərləri isə daha müstəqildir. Yəni, o baxımdan deyirəm ki, məktəb hansısa bir şablon ola bilməz. Məktəbin yaratdığı çərçivə ilə hər şeyi, yəni bütün uşaqları eyni şəkildə ölçmək olmaz. Xanım Veyqəs, öz komandasını formalaşdırmağa səlahiyyəti və eləcə də məktəb büdcəsi olmayan məktəb direktorları təhsildə keyfiyyəti artırmaq üçün nələr edə bilərlər? Onlara tövsiyəniz nədir? Professor Veyqəs, now let's speak about the principles, school principles. So
what can school principals who lack the authority to form their own team, what they can do to improve quality in education? What is your recommendation for this sort of principles? Yeah, so I like to think of principals as instructional leaders. So for principals to be effective, it would help if they can choose their own teachers. But in most systems, there's a central assignment of teachers to schools. But when principals can be that person who observes teacher practice, and because they're in the same school, can also provide the kind of coaching and support to teachers directly to improve instruction and provide the space for teachers to work together to improve instruction. That's what I call an instructional leader slash principal. And that's the type of principal that really makes a difference for a school and for learning. Cəfər bəy, mən belə deyərdim, bilirsinizmi, reallıqda gördüyümüz odur ki, məktəb direktorları onların müəllimləri seçmək belə bir səlahiyyəti yoxdur. Bir çox hallarda daha çox müəllimlər təyin olunur və direktorlar da təyin olunmuş müəllimlərlə işləyirlər. Daha yaxşı olardı ki, əlbəttə ki, məktəb direktorları bir təlimat liderləri olardılar. Yəni onlara instructional leaders, yəni bir təlimat liderləri olardılar. Nə mənada? Müəllimlərə dəstəyini göstərərdilər. Müəllimlərlə tədris prosesində onlara bir arxa olardılar. Lazım gələndə təhsilin həyata keçirilməsində onlara dəstək olardılar. Yəni bu belə bir halda, belə bir formada onların səmərəsi daha çox olardı, nəinki adi, yəni bir məktəb direktoru. Bildiyim qədərlə siz əvvəlki illərdə Summa layihəsini icra etmişsiniz. Bu barədə qısa olaraq nəyə vurğulamaq istərdiniz? Dear Professor, to the best of my knowledge, you have implemented the Summa project in previous years. So what would you like to highlight about this project? Yeah, so when I was at the Inter-American Development Bank, which is the regional development bank for Latin America and the Caribbean, we had a very close relationship with a lot of the governments. And I realized that we had a sort of a technical advisory role, but because we are also a bank and we have a financial role, sometimes we don't have that independence, or we're not perceived as completely independent in our technical advice. And so I felt that the region would benefit from having an institution that would be independent, that would serve the region as a laboratory for research and innovation in education. And fortunately, the bank agreed, and many countries wanted it, and so there was a demand. And so we were able to provide the seed funding and recruit, a small team to start Summa. And today I'm really proud because part of the goal was to make sure that it would be sustainable even after the bank's funding ended, and the bank would step aside and they would have their own. And it's a very successful laboratory for research and innovation that has been advising several countries, has been producing a lot of interesting research, and has been working with networks of schools in some countries to help them improve their practice. So it's one of those exciting, not always when you innovate, you have the pleasure of saying it succeeded, because you take risks, but this is one case where we did so far succeed. Efendim, bu çok uğurlu bir təşəbbüs olmuşdur və onu xatırlamaq çox xoşdur. İş ondadır ki, mən Inter-American Bank bu bankda çalışdığım zaman bu bankın əsas missiyası Latin Amerika və Qərb dənizi hövzəsində yerləşən ölkələr üçün bank xidmətlərinin göstərilməsi idi və o dövrdə bizim yerli hökumətlərlə çox yaxşı münasibətlərimiz var idi.
bankın missiyası daha çox texniki məsləhət və maliyyə xidmətlərinin göstərilməsi idi və yəni tam demək olmazdı ki, biz müstəqil, yəni bizi birmənalı müstəqil bank kimi qəbul etmirdilər. Çünki yəni fəaliyyətimizin müəyyən o şərtləri var idi. Odur ki, mən belə bir təşəbbüslə çıxış etdim və çox sevindirici idi ki, bankın rəhbərliyi də bu təşəbbüsü dəstəklədi ki, biz belə bir elmi tədqiqat, innovativ təhsil mərkəzi yaradaq. Elə baş hərfləri də götürəndə, yəni həmin o SUMA layihəsi buna dəlalət edir və hökumətlər də, dövlətlər də bu ideyanı dəstəklədilər, çünki buna böyük bir ehtiyac var idi. SUMA bir laboratoriyadır. Yəni, bu bir elmi tədqiqat laboratoriyasıdır, məhz təhsil sahəsində və Latin Amerika və Qərib dənizi hövzəsində olan ölkələrə təhsil layihələrinin həyata keçirilməsi, təhsil sahəsində tədqiqat işlərinin həyata keçirilməsində kömək edir və özünü olduqca doğruldur. Yəni, hal-hazırda da bizim bank ilkin kapitalı təmin etdi bu laboratoriyanın qurulmasında. Amma sonradan bank kənarı çəkildi və bu hal-hazırda özünü tam maliyyələşdirən və olduqca səmərəli bir layihədir, bir laboratoriyadır. Siz Dünya Bankında da çalışmışsınız. Dünya Bankındakı təcrübəniz sizin təhsil baxışınıza necə təsir edib? Buradakı hansı təcrübənizi xüsusilə vurğulamaq istərdiniz? You have also, dear professor, you have also the World Bank experience. So how did World Bank experience affect your educational views? What was specifically interesting? What was specifically outstanding in that experience in a view of the education? Yeah, I spent 11 years at the World Bank. I started really my career there as an education economist shortly after graduating from Harvard, where I now teach with my doctorate degree. And I think what I learned from the World Bank was, I had the opportunity to visit so many countries, different regions of the world, different levels of development. And I learned that people are not that different in their aspirations and in what they want for their own lives and countries and for their families. And so that, we have a lot that we can find common ground in, even if we come from different regions, cultures, religions, etc. And then the second thing is that even though each community, each country is really quite unique in its history and its in where it is in this time of history, there's a lot of shared challenges and opportunities to learn from each other. And so we used to have this term, which I like, sort of globally informed but locally relevant. And so that was sort of, I think, the World Bank provides this sort of unique organization where, we have presence in most countries in the world. We have in each sector expertise spread, throughout, but also a lot of ability to contact a colleague when you have an issue and say, have you faced this? Or I heard that you did a project in this country that maybe that some of the lessons you learned may be relevant to the one I'm preparing. And so that was, I think, a very exciting aspect of working at the World Bank and something I've always, I've taken with me. Bilirsinizmi, mən Cəfər bəy 11 il Dünya Bankında çalışmışam. Mənim bir təhsil sahəsində ixtisasçı olaraq Harvard Universitetinindən doktorluq dərəcəsini alandan sonra karyeramın qurulmasında atdığım ilk addım elə Dünya Bankı olubdur. Təhsil ixtisasçısı olaraq. Və bu tarix, bu təcrübə də mənim üçün çox əlamətdardır. Mən bu baqajı özümlə indiyə kimi daşıyıram və çox geniş bir təcrübə olmuşdur. Çünki Dünya Bankı demək olar ki, dünyanın bütün və bir çox ölkələrində fəaliyyət göstərir. Bu ölkələrdə bizim nümayəndəliklərimiz var. Mən Dünya Bankında çalışarkən başa düşdüm ki, insanların adət-ənənə, dil, irq, din kimi fərqlərinə baxmayaraq, bütövlükdə insanlar özləri və ailələri üçün eyni şey istəyirlər. Yəni, onları ilhamlandıran, onları sevindirən, onları səadətə qovuşduran o amillər demək olar ki, azdan çoxdan eynidir. Bəli, hər bir cəmiyyət, ölkə özünə görə
unikaldır. Özünə məxsus cəhətləri var, amma bununla yanaşı bizim ortaq çağırışlarımız, ortaq imkanlarımız da var. Yəni, bir çox məsələlər miqyasca qlobal, amma aktuallıq üzrə lokaldır. Yəni, məsələ baxırsan, qlobaldır miqyası, amma aktuallığı lokaldır. Yəni, hər bir lokal məkan üçün onun aktuallığı var. Və Dünya Bankında ən çox sevdiyim cəhətlərdən biri odur ki, biz demək olar ki, bütün sahələrdə fəaliyyət göstəririk və bütün sahələrdə bizim ekspert təcrübəmiz var. O ekspertiza deyilən bir həmin o bilik var. Və lazım olan anda biz əməkdaşlarımız arasında dünyanın müxtəlif yerlərdə çalışan bizim ekspertlərlə əlaqə saxlayırdıq, müxtəlif məsələlərlə bağlı məşvərət edirdik. Bu da olduqca müsbət idi. Odur ki, mənim bu təcrübəm karyeramda çox faydalı olmuşdur. Xanım Veyqəs, səbriniz və qızıl fikirləriniz üçün sizə dərin təşəkkür edirik və icazənizlə yekun 2 sualı mən ünvanlamaq istəyirəm. Dear Professor Veyqəs, thank you for your patience, thank you for your tolerance, for bearing with us, and thank you for your genuine and for your gold, precious thoughts and insights. Now, let me extend my last 2 questions to you with your permission. Okay, thank you. Thank you so much. Uğurlu təhsil sistemlərinin ortaq xüsusiyyətləri barədə nə demək istərdiniz, xanım Veyqəs? Yeri gəlmişkən, Dağlıq Şirvan Regional Təhsil İdarəsinin müdürü, hörmətli Rövşən Əliyev müəllim də elə bununla bağlı sual verir ki, şagird arzusuna uyğun təhsilin ən yaxşı nümunəsi nədir? So, Professor Veyqəs, what would you say about the common characteristics of successful education system? And also, what is the key driving factor of a successful student? That was a question from the Rövşən Əliyev, the head of the mountainous Şirvan educational facility. Well, thank you for that question. I've looked a lot. When I was at the World Bank, we did a project called Systems Approach for Better Education Results. And what we tried to do with that project was to understand, for different areas of education policy, what were sort of the best performing countries doing. And so we studied teacher policies, and there we looked at countries that had very high results in the international assessments of student learning, such as PISA. And we saw that they, were recruited, talented individuals to enter the profession very actively, that they trained them really well, that the training included practice, not just theory in schools, so that by the time they joined the profession, they were familiar with what they were going to face, that they, provided a lot of support during especially in the early years, that they empowered principals to be the kind of instructional leader that we were discussing earlier. So in short, a host of policies that systems share in terms of building a profession of educators that is attractive to talented people, but also supports and develops that talent in the sector. Similarly, high-performing education systems tend to invest early, so they have a system of early childhood development, and I'm very happy to hear that Azerbaijan has moved in that direction, where guarantees high quality nurturing care, whether at home or outside the home. Another area that's important is how the system is financed, not just how much is invested as, let's say, a share of the government budget in education or as a share of the gross domestic product, but also the mechanisms via which the resources that are going to the sector are transferred. So that's where the types of contracts or relationships between the funding agencies and the delivery units are so important to ensure that they're aligned, that the schools and institutions have the resources they need, but also are held accountable for delivering quality learning.
And so, it's easier said than done, I would say. And I think even countries that have what we would say as international observers, high-performing education systems are constantly innovating and constantly reforming and constantly questioning if what they've done is still working or if they should rethink. So I think that's another aspect that, I like to say that a successful education system is one that's also learning and evaluating its policies and continuously improving. And I guess I'll leave it at that. I hope that helps. Bilirsinizmi Cəfər bəy, misal üçün bu Dünya Bankında bizim bir layihəmiz var idi. Təhsildə daha yaxşı nəticələri təmin etmək üçün sistemli yanaşma layihəsi. Həmin layihə çərçivəsində biz bir sıra dövlətlərin və xüsusilə beynəlxalq qiymətləndirmə proqramlarında, PISA kimi beynəlxalq qiymətləndirmə proqramlarında yüksək nəticə göstərmiş ölkələrin təhsil siyasətlərini təhlil etdik və gördük ki, bu ölkələrdə yanaşmada hansı fərqli cəhətlər var. İlk öncə onlar istedadlı şəxsləri müəllim peşəsinə, təhsil prosesinə cəlb edirlər. Bu bir. İkinci, cəlb etdikləri istedadlı şəxsləri daim təlimləndirirdilər. Yəni, söhbət ixtisas artırmadan gedir, söhbət həmçinin də praktiki məşğələlərdən gedir, tək nəzəriyyədən deyil. Onsuz da bu müəllimlərin hazır olmasında, yəni onların təhsilində, fundamental təhsilində nəzəri məsələlər ehtiva olunurdu, əhatə olunurdu. Amma bununla yanaşı ixtisas artırma və praktiki məşğələlər, bunlara da çox önəm verilirdi. Bununla yanaşı müəllimə onun peşə və karyerası zamanı daim dəstək bu ölkələrdə. Bunu da biz gördük ki, xüsusilə müəllimə tədris zamanı, onun peşə fəaliyyəti zamanı dəstək ver və xüsusilə də erkən illərdə, yəni kadrları, istedadlı kadrları qəbul etdilər, tamam. Onların ixtisasını artırdılar, tamam. Bunun ardınca onların fəaliyyətləri zamanı, elə ilk illərində onlara hər tərəfli dəstəyi var. Bununla yanaşı digər bir məsələ, bundan öncə elə əvvəlki suallarda mən bunu vurğuladım, siz o direktorlar barəsində soruşduğunuz zaman. Biz gördük ki, burada direktorlar məhz təlim liderləri kimi çıxış edirlər. Təlimatlandırma daha doğrusu belə deyək, təlimatlandırma liderləri. Yəni onlar daim müəllimlərə öz təlimatları ilə bələdçilik edirlər. Bu da bir uğur amilidir. Növbəti bir məsələni də qeyd edim sizə, bu erkən uşaqlıq dövrünün inkişafı. Siz bax qeyd etdiniz, Azərbaycanda icma əsaslı məktəbə qədər təhsil. Nə gözəl. Mən çox sevindim Azərbaycan adına. Yəni həqiqətən də uşaqların erkən dövrdən inkişafı sonradan onların və ümumiyyətlə təhsildə göstəricilərin yüksək səviyyə qalxmasında çox böyük təsir göstərir, töhfə verir. Və nəhayət, üçüncü bir məsələni də qeyd edib sualınıza cavab olaraq. Bu da maliyyələşdirmə məsələsi. Heç də məsələ külli sayda maliyyənin ayrılması ilə bitmir. Yəni siz büdcədən təhsilin inkişafına, müəllimlərin inkişafına, onların məvacibinə nə qədər vəsait ayırmaqla işinizi bitmiş hesab etməyin. Burada çox önəmli amil, misal üçün deyirlər, təhsilin ümumi daxilə məhsulda xüsusi çəkisi. Tamam, olsun. Amma bununla yanaşı hansı maliyyələşdirmə mexanizmləri var? Bu da çox önəmlidir. Yəni siz təhsili hansı maliyyələşdirmə mexanizmləri vasitəsilə dəstəkləyirsiniz? Onlar çatımlıdırmı? Onlar nə dərəcədə çeşidlidir və nə dərəcədə səmərəlidir? Bu da olduqca önəmlidir. Və nəhayət bir şey də qeyd edeyim. Bütün bu göstəriciləri yüksək olan, təhsildə ön planda olan ölkələrdə bilirsinizmi nə var? Onlar durmadan inkişaf edirlər. Durmadan təhsil sistemlərini çağırışlarla üz-üzə qoyurlar. Özləri, yəni bu çağırışları yaradırlar, test edirlər, yoxluyurlar, innovasiyalar, yeniliklər, bütün bunları təqdim edirlər. Yəni onlar durğunluqdan çox uzaqdırlar. Bütün bu ölkələr inkişaf etmiş, təhsildə inkişaf etmiş ölkələrdə daim yenilənmə gedir, daim təhsil siyasətinin yenidən nəzərdən keçirilməsi gedir, hansısa əlavələr edirlər və təkmilləşirilir. Çox təşəkkür edirik və yekunda proqramımızın ənənəvi bir sualını ünvanlamaq istəyirik. Çağırışlar demişkən, təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzətsək, daha təhsilli gələcək üçün bu çağırışlar nələrdən ibarət olmalıdır? Xanım Veyqəs, sizcə? Thank you, dear Professor Veyqəs, for very valuable insights. And very last question.
And the question is following: if we identify the new challenges in education as the 8-pointed star, what would these challenges be for a more educated future? Can you list those challenges, if you like, or the goals, if we compare those new challenges in education to the 8-pointed star? Yes, thank you for that question. Yeah, I would say the first is invest in early childhood. That will be the key to unlock, the future potential of everyone equally. Second, and we've talked a lot about that, recruit, develop, and retain great teachers. I think this is particularly challenging after the pandemic. Teachers, in many parts of the world are burnt out, are exhausted, and the demands on their work have increased exponentially. Now they have to provide remedial education for students who have lost, learning during the school closures, but also mental health support. So, developing and supporting teachers is a big challenge. The third one, which I think for the first time we have the opportunity and the knowledge from the cognitive science, is the need to personalize instruction. We talked a lot about, about the fact that each child is at a different learning level, even within a classroom. And so encouraging teachers to have the ability to provide personalized instruction, which also goes hand in hand with not having extremely large classes, but also, and this is the fourth point, is using technology smartly, both for instruction, but also to help inform the system about what students' needs, to intervene early, and then to support teaching and learning. The fifth point I would say is, and we talked a lot about this, is developing and promoting capable education leaders, not just at the school level. We talked a lot about school principals, but also the leaders at the system level, not just the national minister, but the different offices that are spread across the country. Having capable leaders who understand what's needed in the schools where they're responsible for is really important. The sixth point is, we talked about this earlier on too, is focusing on foundational skills, but also on these 21st century skills such as communication, creativity, collaboration, self-confidence. And I mentioned again coding, because in this intensely technological world that we're living in, that is only increasing now with the advent of artificial intelligence, and having the ability to understand how technology is developed, what's behind it, and also for people who are not in the driving countries to be able to contribute to the technology that's solving our problems is really key. The seventh is providing lifelong learning opportunities, so that recognizing that learning is not just a process that takes place, between certain ages and then we go to work and we no longer need to continue learning, but really the importance of continuing to learn throughout the life cycle, especially with the incredibly changing times that we are faced with. It's ever more important. And finally, I would say partner with parents, with communities, with the private sector. We talked about the powered up school, but really a powered up education system that relies on these partnerships to really provide the best it can to all the students it's serving. So thank you. Çox maraqlı, çox qəşəng sualdır Cəfər bəy. Mən belə deyərdim, birinci və başlıcası erkən uşaqlıq dövründə inkişafdır. Bu olduqca önəmlidir. Bu başlıca məsələdir. Uşaqların erkən dövrdən, erkən yaşlarından inkişaf etdirilməsi. Bu elə bir mərhələdir ki, burada biz hamıya öz potensialını gerçəkləşdirmək üçün gələcəkdə, yəni bu uşaqların öz potensialını gerçəkləşdirmək üçün bərabər imkanlar yarada bilərik. İkinci məsələ müəllimlərin kadr olaraq işə qəbulu, onların inkişaf etdirilməsi və saxlanılması. Recruit, develop, retain, yəni müəllimlərin işə cəlb olunması, onların inkişaf etdirilməsi və saxlanılması. Burada xüsusilə biz COVID-19
pandemiyası zamanı biz bunun nə dərəcədə həlledici olduğunu gördük. Yəni, həqiqətən də müəllimlərin yetişdirilməsi, onların inkişaf etdirilməsi, onların bir dəyərli işçi qüvvəsi olaraq saxlanılması vacibdir və bu məqamda müəllimlərə dəstək də olduqca önəmlidir. Yəni, müəllimlərə daim bu dəstək təmin olunmalıdır. Üçüncü məqam, mən qeyd etmək istərdim, bu da fərdiləşdirilmiş təhsil və tədris. Yəni, müəllimlər imkan dairəsində çalışmalıdırlar ki, şagirdlərin ehtiyaclarını, onların fərdi ehtiyaclarını, fərdi bacarıqlarını nəzərə alaraq tədris etsinlər və təbii ki, xüsusilə bu böyük siniflərdə bunun nə dərəcədə çətin və mürəkkəb olduğunu başa düşməliyik və bu mənada da dediyim o əvvəlki bəndlər, yəni müəllimlərə dəstəyin təmin olunması vacibdir. Çünki burada biz kognitiv, yəni o zehni elmdən danışırıq. Burada o kognitiv yanaşma çox vacibdir. Dördüncü məqam, bu da texnologiyalardan ağıllıcasına istifadə etmək. Texnologiyalardan həm tapşırıqların verilməsi üçün sinif daxilində müəllim tərəfindən şagirdlərə, digər tərəfdən isə həmçinin də şagirdlərin o ehtiyaclarını müəyyən etmək üçün texnoloji imkanlardan, texnoloji vasitələrdən istifadə. Beşinci ulduzun güşəsini mən deyərdim ki, burada bacarıqlı liderlərin inkişaf etdirilməsi. Söhbət tək yəni ən yüksək rəhbərlik səviyyəsindəki liderlərdən getmir. Həmçinin də Təhsil Nazirliyi olsun, təhsil şöbələri olsun, yəni təhsil sisteminin yerlərdə olan liderlərdən gedir. Məktəb səviyyəsində liderlərdən gedir, təhsil şöbələri səviyyəsində liderlərdən gedir. Yəni bu liderlərin formalaşdırılması da olduqca önəmlidir. Bir nə qədər müəllimləri biz kadr olaraq yetişdiririk, bir o qədər də təhsil sistemində liderlər, yəni idarəçilər də formalaşmalıdır. Altıncı güşəni mən təməl və bir də ki, 21-ci əsrin bacarıqlarının vəhdətini qeyd edərdim. Təməl bacarıqlar təbii ki, biz qeyd etdik savaddır, oxu və say savadıdır, amma bununla yanaşı 21-ci əsrin mütləq olaraq zəruri hesab etdiyimiz bacarıqlar. Onların arasında kollaborasiya, əməkdaşlıq etmək, kommunikasiyadır, həmçində insanlar arası cəmiyyət daxilində olan ünsiyyət bacarıqlarıdır, kodlaşdırma bacarığıdır. Kodlaşdırma, yəni mən onun açılışını verdim bundan öncə söhbətimizin əvvəlində ki, bu rəqəmsal mühitdə məlumatları başa düşmək, qavramaq, məlumatları oxumaq qabiliyyətidir. Burada həmçində süni zəkanı da qeyd etmək istəyirəm və digər hal-hazırda gündəmimizdə olan müasir texnologiyalar və tək bu texnologiyalardan istifadə deyil, həmçində bu texnologiyaların təşəkkül tapmasına da töhfə vermək, bu da olduqca önəmlidir. Yəni biz elə kadrlar yetişdirməliyik ki, bizim kadrlar texnologiyanın formalaşmasına da töhfəsini versinlər. Çünki müəllimlər bu texnologiyanı tətbiq edirlər. Tətbiq edəndə də onun zəif, güclü cəhətlərini görürlər. Yəni bu texnologiyanın daha da təkmil olmasında töhfə verməyə də vacibdir. Və nəhayət son iki güşə, 7-ci bu ömür boyu öyrənmə imkanlarıdır. Yəni artıq bu mütləq bir həqiqətdir. Hamı başa düşür ki, öyrənmənin bir yaş məhdudiyyəti yoxdur. Biz daim məktəbdən kənarda da, iş yerində də, ümumiyyətlə bu bizim həyatımızın tələbidir. Xüsusilə biz bunu işdə də görürük, karyeramızda da görürük ki, biz təlimlənməyə, öyrənməyə davam etməliyik bütün ömür boyu. Və 8-ci güşəni də mən tərəfdaşlıq qeyd edərdim. Burada məktəb, valideyn, cəmiyyət, özəl sektor, dövlət sektoru və icma arasında bir vəhdətin və bir tərəfdaşlığın olması da bu da bir şərtdir. Və suala görə də təşəkkür edirəm. Xanım Veyqəs, biz də sizə dərin təşəkkür edirik. Elm və Təhsil Nazirliyi, TİN-in rəhbərliyi, TİN Network komandası və bütün izləyicilərimiz adından və mən ənənəmizə sadiq qalaraq yekunda bir hekayəni səsləndirmək istəyirəm. Bir gün 4 şam yanırdı. Qəfildən külək əsdi və onlardan üçü, inam, vəfa, sevgi söndü. Elə bu zaman otağa bir uşaq daxil oldu və şamların yanmadığını görüb kədərlə soruşdu. Bəs siz niyə yanmır, ətrafı işıqlandırmırsınız? Bu an 4-cü şam danışmağa başladı. Mən ümidəm, narahat olma, mən ətrafa işıq saçdığım müddətcə o biri şamları yenidən yandıra bilərik. Uşaq sevindi və parıldayan gözləri ilə ümid şamını əlinə alıb, o biri şamları bir-bir yandırmağa başladı. Ətraf işıq saçdı. Əziz yeni çağırışlar, bəlkə əsas çağırışlardan biri, ümidi itirməmək, ümid, sevgi və inam və vəfa ilə bəslənərək ətrafa işıq saçmaqdır. Əslində, təhsilin də məqsədi elə bu deyilmi? Növbəti yeni çağırışlarda görüşənədək. Buyurun Mətin müəllim.
Dear Professor, thank you so much for your valuable insights. Now, following our tradition, we would like to summarize, we'd like to wrap it up with a story. And let me get the story to you. So there were 4 candles burning in one room, and it was so quiet that you could hear the candles talking and whispering among themselves. The first candle said, "I am of faith, but no one helps me to burn. I think I'm going to pass out soon." And so it happened. Its glory began to diminish rapidly, and in the end, faith was completely extinguished. Second candle said, "I am a loyalty, and it's a pity that no one needs me anymore. Therefore, there was no point in burning any longer." As soon as it finished its words, a light wind blew the loyalty completely down. It was the third candle's turn when it said in a sad voice, "I am a love. I couldn't burn anymore. People forgot me. My value vanished. Even those who were closest to me, they forgot to love. And love couldn't endure any longer and faded away." At that moment, a child entered the room and saw that all 3 candles were not lit. "Why don't you burn? Were you not supposed to burn forever?" he said, and started crying. Then the 4th candle began to speak. "Fear not. As long as I burn, we can light the other candles again. I am a hope." The child was very happy and took the candle of hope with shining eyes, and he lit the other candles one by one. Dear new challengers, perhaps one of the main challenges is not to lose hope, not spread light around by being nourished by hope, love, faith, and loyalty. Isn't that the purpose of education? Thank you for watching us. Thank you so much. See you. Thank you.